Tovuzda narkotik algı satqısı ilə məşğul olan 2 nəfər saxlanılıb. Həmin şəxslərin ətrafında aparılan araşdırmalar zamanı onların Tovuz və Şəmkir rayonlarında silsilə oğurluqlar törətdiyi də müəyyən edilib. Tovuz rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsinə şübhəli bilinən Eşqin Ələkbərov saxlanılıb. Saxlanılan Eşqin Ələkbərov həmin narkotik vasitəni şəxsi istifadəsi üçün tanışı Musa Nağıyevdən 20 manat aldığını bildirib. Əməliyyat tədbirlərinin davamı olaraq Eşqin Ələkbərova narkotik vasitəni satan əvvəl məhkum olmuş Tovuz sakini Musa Nağıyev də saxlanılıb. Həmin şəxs Ələkbərova narkotik vasitə satmasına etiraf edib. Hər iki şəxsin ətrafında aparılan araşdırmalar zamanı onların ötən ilin iyul ayından başlayaraq silsilə oğurluqlar törətdiyi də müəyyən edilib. Saxlanılan Musa Nağıyev cinayət ortağı Eşqin Ələkbərovla birlikdə Tovuz və Şəmkir rayonlarında 6 müxtəlif ünvandan oğurluq etdiyini və əldə etdiyi qəniməti söz aralarında böldüyünü etiraf edib. Hətta çağırılmamış qonaqlar Tovuzda bir obyekti 2 dəfə qarət etməkdən belə çəkinməyib. Saxlanılan şəxslərin barəsində Tovuz rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Onların digər oxşar cinayətlərdə iştirakı araşdırılır. Qabaq nəlbir olan bir qrup şəxs halında Şəmkir rayon Düyərli kəndində Məmmədov Elşən Rövşən oğluna məxsus olan Zeytun Atıqa qanunsuz olaraq daxil olub, orada yerləşən kasanın 200 manat məbləğində nağd pulu oğurlamışlar. Həmin tarixdə gecə vaxtı Şəmkir rayon Düyərli kəndində yerləşən və Abbasov Tamerlan Akif oğluna məxsus olan LG Telekom mağazasına qanunsuz olaraq daxil olub, oradan Samsung J3 markalı mobil telefonu, 7700 manat məbləğində nağd pulu və 660 ABŞ dollarını gizli yolla talayıb zərərçəkmiş şəxsə xeyli miqdarda, yəni ümumilikdə 8920 manat məbləğində ziyan vurmaqla oğurluq etmişlər. Təxminən bir il bundan qabaq Tovuz rayonundan Bujitele mağazından, mərkəzdən Bujitele götürmüşük. Sizindən bir müddət keçəndən sonra Telman mağazasına girmişik. Telmandan sonra həmən gün ərzində Bozalqanlıdan olub, bir də ki Şəmkirdən, Düyəri deyilən kəndindən 2 səfər olub, o da olmuşuq. Əməlimizdən də peşmanıq.